Şimşeğinde tavladım, aza dillere bağladım, olmuş olmasın. Yine tabi zifrelerin peşinmez bir canlı, olmuş olsun. Sancılığında gezerim, konan değil sizlerin, bakın siz de beğenin, hoş olsun. Deyirlər ki, cəsarət insanı zəfərə, qorxaqlıqsa ölümə aparır. Telemekanın ən keyfiyyətli, ən baxımlı, ən ləziz, ən dadlı quzu mətbəx verişində hər birinizi xoş gördük. Siz də cəsarətli olun. Cəsarətli olsanız mətbəxdə heç nə qarşınızda dayana bilməyəcək, yeməkləriniz də dadlı olacaq. Bununla yanaşı sizə çoxlu da komplimentlər dedik. Əslində, həqiqəti deyəcəklər ki, necə dadlı yeməklər hazırlamışsınız. Əgər işli bir azacıq qorxaqlığınız varsa, çəkincəkliyiniz varsa ki, nəyəsə birini doğru etmirəm, o zaman təbii ki, saatlarınız 12-25-i göstərəndə həftə içi 5 günün nuş olsun izləyəcəksiniz ki, bax, o tərəddüdlərinizi aradan qaldıra bilərsiniz. Nəyə necə etmək lazımdır? Mətbəxlə bağlı, sağlamlıqla bağlı bunların hamısını ancaq və ancaq telemekanın ən keyfiyyətli, ən baxımlı verilişi olan nuş olsundan biləcəksiniz. Bugün nəyə biləcəksiniz, nələri hazırlayacaq və təbii ki, bugün doktor qonağımız da var. İrəliyən dəqiqələrdə inşallah Seyfəddin Əsəd bizim qonağımız olacaq. Bugün nədən danışacaq, nələrdən danışacaq, nələri müzakirə edəcəyik, təbii ki, irəliyən dəqiqələrdə biləcəyik. Amma bizə sualınız varsa, daha doğrusu Seyfəddin doktora sualınız varsa, o zaman www.facebook.com/xazar.tv ünvanında suallarınızı, şərhlərinizi yazın, göndərin. Biz də buradan səsləndirik və doktorumuzdan təbii ki, cavabları alaq. Elə mətbəxlə bağlı olan suallarınızı da bizə ünvanlaya bilərsiniz, istəklərinizi bizə ünvanlaya bilərsiniz ki, nuş olsun da bütün bunlar cavablanır və təbii ki, hazırlanır. Elə isə vaxtı çox itirmədən keçid alaq mətbəximizə görək. Bugün bizim mətbəxdə, bax, burada kim salamlayır? Xoş gəlmişsiniz, təbii ki. Necəsiniz? Şükür, siz öyrəniz. Təşəkkür edirəm. Mən çox sevinirəm ki, sizi axır ki, rayondan buraxıbla gəlmişsiniz Bakıya. Mən də sevinirəm. Və çox tez-tez bizim qonağımız olursunuz və olacaqsınız inşallah. İnşallah. Fəriz, bugün menüda nə var? Bugün menüda var kənd toyuğu qaymaqda. Sonrasında var qat-qat xəmirdə darçınlı alma. Darçınlı alma, bunu hər kəs çox sevir. Ümumiyyətlə, alma olan bir yerdə darçın sevilir. Sevilir. Bir-birlərini sevdiyinə görə hamı da onları sevir. Ha, sağ ol, onu da izlədir. Amma bax, məsələn, siz doğramışsınız, mən bir dəfə efirdə eləmişdim, Ruslarda görmüşdüm daha doğrusu. Qat-qat xəmirin içərisində bütün qoydular, almanın içliyini çıxardı, orada şəkər tozu darçına yığırdılar. Sular çoxdur, belə deyək. Amma bir şey var da, onda alma su verir. Tövə olanda suyunu buraxır və xəmirdə bir azacıq nəmlik qalır. Pişməmə ehtimalı olur. Məncə belə su vermir də? Belə bir az nazik doğradığımıza görə daha əlverişli sobada həm daha tez bişir, həm dediyimiz kimi vurğuladıq kimi o suluq söhbəti xəmiri, yəni isladmağa. Pərviz, onu necə eləyə bilərik ki? Məsələn, mən pütöv almanı daha çox xoşlanırım, daha biraz fərqli görünür. Onu necə eləyə bilərik? Öncəsində almanı 3 dəqiqə kimi azından mikrovalonovqaya salıb. Quruduruq yəni, ya bişiririk. Az bişmiş kimi bir şey eləyib, sonrasında istifadə eləmək var. Ay, təşəkkürlər, əli oldu, bax, bunu öyrənməyimiz. Bütün qoyanda daha maraqlı və daha gözəl görünür. Uğurlar diliyirəm, dediniz kənd çolpası qaymaqda. Kənd çolpası qaymaqda bəyəm. Normal qovuruq üzərinə qaymaq, daxtı olur. Bəyənirlər. Görək də, inşallah irəliyən dəqiqələrdə görək. Təşəkkür edirəm və uğurlar dilirəm Pərvizə. Pərviz bizim milli mətbəximizin həqiqətən o qədər gözəl hazırlayır, o qədər daxtı hazırlayır. Şefin yanında mən o sözü üzərimə götürə bilmərəm. Şefə gəlirəm, şefə gəlirəm, imkan ver. O bizim balıq ustadımızdır. Azərbaycan milli mətbəxinin ustadıdır, həqiqətən və çox sevindirici bir haldır ki, Pərviz və onun timsalında bütün gənclər sizlərdən çox gözəl öyrənirlər. Və əminəm ki, siz onları bəyənirsiniz, davamçılarınız kimi, rahat bir könüldən deyirsiniz. Biz də öyrənmişik, biz də yaşlılardır öyrənmişik. Hamını salamlayıram buradan. Təşəkkürlər. Başda öz ustam olmaqla, inşallah biz də bunları... 3 yemək pişirici, 3 dəyə yemək hazırlayacaq. Biri mütəncəmdir. Qədim yeməkdir, balıqdan. Mütəncəmi burada bir dənə siz hazırlamışsınız, bilirsiniz. Bir dəfə hazırlamışsınız. Bir dəfə hazırlamışsınız.
bizdə bir mütəncəm hazırlamır, mən yalan deməyim. Və belə deyək də, dadı damağımda qalıb. İnşallah bu günlə də hazırlayacağım, mütəncəm. Super. Narsoğanla balıq eləyəcəyəm, ikinci zibir. İkinci zibirimizdə öbür işlə, Şəkim ətbəxinə müraziyyət eləmişik. Çolpadan öbür işlə olacaq. Super. Mütəncəmə nə gedir? Bax, onu bir də xatırlayın. Mütəncəmə bizə lazım olan balıq, yəni çəki balığı deyilər, sazan balığı və ya kütüb lazımdır. Qoz, badam, qara gavalı, qaysi, kişmiş, tamat, bir baş soğan. Yəni balıq ayrıca qızardılır, soğan kub şəklində doğranılacaq, qızardılacaq. Tamat ilə bircə, yəni soğan açılacaq, tamat da qızarandan sonra bu balığı əlavə edici həmin o yaxşı olan tomatın içinə, üzərinə həmin bu çərəzləri, yəni doğramışam burada, badamı, qozu, qaracavanlı, qaysı, kişmiş əlavə edib, az da su vırıb bir neçə dəqiqə. Yəni o buxarında pişəcək, ondan sonra suya verəcək. Bu yəni plovdan yeyilmir də, ayrıca bir yeməkdir. Jilə bilər, niyə də olmasın? Plova aid hər bir şey var da, ayrı cürdə inşallah yemək qəşəyindir. Əla, vallahi bugünkü menyunuza vuruldum. Özəlliklə mütəncəmə vuruldum, çox dadlıdır. Yenə söylərəm, bizə hazırlanmır. Əziz xanımlarımıza, əgər kimisə də evində hazırlanmırsa, mütləq resepti götürün, hazırlayın. Bir də toyuqla eləmək olur onu, yəni kimsə balıq yeməsə sevmirsə. Toyuqla olar, yəni toyuqla var yemək, yəni o bizim yeməyimiz də olur, misir yeməyi var, yəni toyuğun filesindən olur. Həmin bu çərəzlər və şabalıt daxil. Yəni, mütəncəm deyil. Mütəncəm deyil. Yəni, toq qızardılır, bunlar ayrıca qızardılır, toqun üzərinə əlavə edilir. Sobada bir neçə dəqiqə qalandan sonra süpürəyə verilir. Amma normalda mütəncəm ancaq toqla olur, balıqla olur. Uğurlar dilerim siz ustam. Çox sağ olun. Təşəkkür edirəm. Və irəlin dəqiqələrdə qonağımızın kim olacağını söylədim əslində. Seyfətin doktorla nəyi müzakirə eləyəcək? Bilirəm ki, hamının marağına səbəbdir. Bax, bu sual ona görə də biraz sizi intizarda saxlamaq istəyirəm. Qısa bir ara ilə dostlarımızdan danışaq. Belo məhsulları dünya standartlarına uyğun xam maldan Avropa vədanlıqları ilə təchiz olmuş müəssisədə hazırlanır və hazırlanan zaman qeyd edim ki, keyfiyyət, yüksək keyfiyyət əsas təşkil etdiyindən keyfiyyətə çox önəm verirlər. Münasib qiymət və yüksək keyfiyyət axtarışında olan, bol çeşid axtarışında olan insanlar evinizə ən yaxın mağazadan Belo məhsullarını əldə edə bilərsiniz. Təşəkkürlər Belo məhsullarına. Studiyamızın gözəlliyi olan Germanı Studiya mətbəx mebelləri dərin minnətlarımızı bildirik. Germanı Studiya şirkəti Alman keyfiyyətli mətbəx mebellərini, aparıcı mətbəx mebellərini Almaniyanın brendlərini bir salonda birləşdirən ilk və yeganə şirkəti. Burada istənilən tərzdə ölçüdə mətbəx mebellərini sifariş verə bilərsiniz. Qeyd edim ki, əziz tamaşaçılarımız hal-hazırda mart ayında olan bayramlarla əlaqədar olaraq siz cəmi cümlətəni 5000 manatdan başlayan qiymətlərlə mətbəxinizdə əsil Alman keyfiyyəti yarada bilərsiniz. Bunun üçün German Studio salonuna baş çəkmək lazımdır. Ünvan belədir, Xocalı prospekti 29 əlaqə nömrələri 055-888-8815 və 012-489-2512. Əgər işçi şayiətdir, istəsəniz ki, orada olan mebelləri bir gözlə görəsiniz, o zaman nə edirsiniz? Yəni, evdən çıxmadan görmək istəyirsinizsə, sosial şəbəkələrdə və internet səhifəsindən izləyə bilərsiniz. Həqiqətən, Alman keyfiyyəti, gözəl dizayn, istənilən ölçü və ən əsası rahatlıq məhz German Studio vasitəsilə mətbəxlərdə yaradılar. Təşəkkürlər German Studio-ya. Və gəlirik Happy Home yemək və çay dəstlərinə. Hər birimizin sevdiyi serviz dəstləri gözəl rənglərlə, solmayan rəng tonları ilə, uzun ömürlüyü ilə, istəyə davamlılığı ilə fərqlənən Happy Home yemək və çay dəstləri bax sizin qulluğunuzdadır, qoy belə deyim, qulluğunuzdadır. Çünki Sədərə Ticarət Mərkəzinə gətirdilər, bax bu dəstlərim, Şirniyyət Korpusu sıra 16-17-18-dən, Gəncədə Dost 100 kişi asmalı Xatay Prospekti 70, görəndə görən Ticarət Mərkəzindən əldə edə bilərsiniz bu məhsulları. 21 ədətdən 158 ədədə kimi çeşidi var, hər bir zövqə uyğundur. Təşəkkürlər, Happy Home-a. Resident. Prezident brendi dünyanın 155 ölkəsində istehsal olunur, istehsal və istehlak olunur. Yağ, pendir, süt, xama, kəsmək kimi məhsullar daxildir bu brendin adı altına. Yüksək keyfiyyət məhsulları, yüksək keyfiyyətli məhsullar şirkətinin əsas prinsipi olduğundan burada qatqısız,
konservantsız məhsulları əldə edə bilərsiniz. Bax, hal-hazırda ekranda gördüyünüz bu xamalar ki var, rənglərinə görə yağlılıq faiz dərəcəsi fərqlənir. Bu xamaların saxlama müddəti cəmi cümlətən 40 gündür. 40 gündən artıq saxlasanız xarab olacaq. Bu da onu göstərir ki, onların konservantsızdır və digərləri kimi konservant əlavə edib içərisinə 5 ay 6 ay sizə müddət qoymurlar. Fransada nömrə 1 olan bu təbii qaymaqdan hazırlanmış ərzaqlar indi bütün mağazalarda var. Təşəkkürlər prezident məhsullarına. Baş üstə. Və Health Baku Medical Center Klinikası mart ayında olan bayramlarla əlaqədar olaraq hər birinizi ürəkdən təbrik edir və sizlər üçün belə bir kampaniya təşkil edib. Kampaniya çərçivəsində siz bütün xidmətlərdən 50% indirimlə yararlana bilərsiniz. Pediatrik, terapevtik, ginekoloji, endokrinoloji, oftalmoloji, nevroloji, lor paketləri təklif olunur sizlərə. Müasir texnologiyalı müayinələr və peşəkar həkimlərin konsultasiyaları aparılır. Təklif olunan paketlər 50%-ə qədər endirimlədir və qeyd edim ki, əlaqə nömrələrini hal-hazırda ekranda görürsünüz. Ünvanları isə belədir. Yahya Bakılı küçəsi 48. Təşəkkürlər hər bir dostumuza və qısa bir ara. Geyimə görə sizlərin minnətdarımı bildirirəm. Birinə ticarət mərkəzi 3-cü sıra, 3-cü giriş mağaza 2 senior. Ən gözəl geyimlər. Türkiyənin brend malları. Haradadır? Təbii ki, seniorda. Təşəkkür edirik seniora. Saçma görə sizə təşəkkür edirəm. Hökumət Süleymanova. Saçma və qırıma görə. Mən də xoşlayıram. Seyfətin doktorunda xoşu gəlir. Ona görə eləmişəm. Bax belə. Seyfətin doktor demiş ki, bu keçim Seyfətin doktorun yanına. Redaktorumuz deyir ki, xoşum gəlirsən, saçını belə düzümdə eləyəndə, deyirəm Seyfətin doktorun da xoşu gəldi. Xoş gəlmişsin Seyfətin doktor. Xoşunuz olsun, Səma xanım. Sağ olun, bayram əhvalı rüyasını istəyirəm. Eşq olsun, daha böyük pozitiv enerji ilə gəlibsiniz. Görünür ki, bayram sovqatlarından yaxşı istifadə eləmişsiniz. Həm də istirahat eləmişsiniz. Həhrizdəyəm, nə deyirsiniz? Həyatınızda ilk dəfə olaraq 3 gün istirahat eləmişsiniz. Həyatınızda ilk dəfə deyil də, bir neçə dəfə olub, amma son dövrəri, mən ondan gedir. Son müddətdə 3 gün istirahat elədim mi, bax, o söhbət ondan gedir. Yəni, Allahın enerji o qədər güldə olur ki, maşallah, qoç səs gəl ki, maşallah, maşallah. Və saç düzümü də sağ olsun, bilmirəm, də öz yaradı. Çox gözəldir və təbii ki, eyni zamanda biz... Nə kefiniz yoxdur? Gecə-gecə yatmışsınız. Öz başına gələni mənə deyir. Bilirəm, onu deyirəm. Hər axşam kara sevdiyə baxır, yatmır. Mənə yuxa parıb, bu axşam yatmışam, çox maraqlı bir yerimdə. Ona görə kefiniz yoxdur. Siz deyin, hara kim baxmışsınız, mən onunla davamını sizə danışam. Mən onu efir boyu geçsə, efiri gələni sərf edər. Və bizim çox maraqlı bir gün, çox maraqlı stol üstü. Ləziz, əziz, çox qadlı menyularımız var. Mən Səma xanıma xüsusi olaraq, bu gün bizim yəqin operator qardaşlar göstərir. Yeni çıxan Azərbaycanın gözəl neymətləri olan qaz ayağı, yol otu, cincilim gətirmişəm və burada da xüsusi qaydada Səma xanıma qaz ayağı pişirtdirib gətirmişəm. Ayy, təşəkkür edirəm. Bax, bu əsil yerinə düşür. Bəli, camış qatığı da yanda. Bəh, bəh, bəh. Bu nədir qaz ayağı? Qaz ayağı odur, həm? Yox, ayaqları olmur. Bitkinin adı ilədir. Hə, bilirəm, qaz ayağı, yəni o bitkidir. Qoy, baxım ona. Bunun adını eşitmişəm. Bunun adını eşitmişəm, görməmişəm, istifadə etməmişəm. Çox maraqlı bir bitkidir. Çox maraqlıdır. Bu, hansı bölgədə olursun, doktor? Bunlar hamısı Tovuzdan gəlib, Tovuzun Qaraxanı kəndində. Yəni, bütün kəndlərdə var, Azərbaycanın çox bölgələrində var. Gəncəbazar zonu, hər yerdə zəngindir. Amma bəlkə də tanımadığımızdan elə bilirik, oxdur. Məsələn, mənim üçün də onu tanımamaq bəlkə də böyük problem olmazdı. Səma xanım kimi Qərbə Azərbaycanda doğulub böyümüş bir xanımı demək ki, yol otunu tanımıram. Burada böyüməmişəm, siz mənə qocaqdınız. Yox, ananın, mən anaya işitdirirəm, anaya işitdirirəm ki, ay annəsi, bu qıza yol otunu... Göstərmək lazım idi. Göstərmək lazım idi, bu həyatdır. Görməmişəm, valla. Hətta deyim ki, adını ilk dəfə də işitdirəm yol otunu. Qaz ayağı işitmişəm, yol otu işitməmişdir. Yol otu və cincilim də işitmişəm. Cincilim istifadə edirik, cincilim istifadə olunur. Və təbii ki, burada bunların hamısından və bunlardan 1000 dənə beləsindən arı bal çəkir. İndi Səmə xanım nümayiş elətdirəcək öz qorxmamazlığını. Qara sevdədə qız necə qorxmursa, o da öz qorxmamazlığını göstərəcək. Arını götür. Halaldır. Yox, da vurmaram. Vuram. Yox, o qədər... Valla vururum. Allahın dostuna o qədər ürəkli elədiniz, vurmaram.
sığma heç koyarım mı siz ağrıyasınız? Mən özümə vururam. Xeyir deyil bunu. Bilirəm xeyirdir. Mən xeyirdi. Mən özümə vurdum, eybi yoxdur. Yox, çox ürəkli. Çox bəyəndim. Bax, o vaxtı ki qoymuşdunuz mənə zəli, dedilər ki zəlinin ləkəsi getmir. Ay, niyə qoydurmusan? Nə edəmsən? Qış aylarında ümumiyyətlə bilirik ki yaralar biraz geç sağalır. Təbii. Bax, bu qalıb məndə. Yəqin ki bu da yayda gedəcək tamamilə. Təbii. Yəni ləkəsi falan qalmır, qorxmayın. Hə, və təbii ki bu ağrı bu çiçəklərdən çəkir, gətirir. Bizim keçən mövzumuzdan sonra çox böyük maraq doğurdu insanlarımızda arı məhsullarına əlaqədar. Çox adam bilmirmiş ki, balı işıqda saxlamaq olmaz, qaranlıqda saxlamaq lazımdır. Çox adam bilmirmiş ki, balı soyucuda saxlamaq olmaz, işıqda saxlamaq olmaz, isti qaynar suda həll etmək olmaz, keyfiyyətini öldürür. Və eləcə də min bir dərmanı olan arı məhsulları, indi bal haqqında dedik, yenə də məhsullar olsun. Məsələn, baldan mən bir məlhəmini hazırlayıb gətirmişəm balın. Onu demək, həmi üzdə ləkələr olanda, səpkilər olanda, sızaqlar olanda, saç tökülməsində və mədə bağırsaq yarasında, eroziyada, qastritdə, faringitdə, burun tutulmalarında fikir verirsiniz mi? Nə qədər sayıram. Hələ saymaqla da qorası deyil. Belə bir məlhəmdir. Nə ilə qarışıb? Aloyina. Hamısını deyəcəm birindən başqa da sən mənim məlhəmim. Rəngi yaşıldı ona görə. Yaşıldı aloyidir. Düz soruşursunuz. Düz soruşursunuz. Dadına da baxa bilərsiniz. Balla bitkilərin qarışığı. Bal bitkilərin qarışığı əsas aloy, yeddilli aloy bitkisidir. Acılıq. Bəli, təbii ki, baldadır. Biraz acılıq var, o da normaldır müalicə kimi. Və bunu üzə çəkirsən, məlhəm maska kimi qoyursan məlhəmi və qalır orada. Dediyim kimi effekti verir. Saç tökülməsində möhtəşəmdir. Dayandırırsa. Biz bilirik, bəli, saç tökülməsi dayandırır, saçın əmələ gəlməsini gücləndirir. Həzm sistemində köpü götürür. Qastrit, eroziya, yaranı sağaldır. Mən elə tələsdirdim ki, xoş gördük. Xəzər televiziyasını hörmətli tamaşaçılar. Günahkar mən oldum. Mən nə təhər gəldi, hücuma keçdisi, heç xəbərim olmadı, görüşmədim. Xoş gördük dünyada Xəzər televiziyasının sevimli kollektivi, tamaşaçıları. Çapiratoradan da görüşməmişim. Aləm sənə, mamana, anana deyəcəm. Və yaxşı, yenidən gələk bura. Doğrudan da möhtəşəm bir məlhəmdir. Və burun tutulmalarında, haymoriddə, fronddə də çox gözəl tənəf sistemini normallaşdırır, bronxitdə. Faringitdə, əvəzsizdir, bronxa elasma da çox əvəzsizdir. Yəni, bax, saymaqla qutar, bir dənə bal, aloy və məlhəmi və içində təbii ki, çapı otu və digər tərkiblər. Görürsünüz, həyat, yaşam uğrunda mübarizə edir. O, çaldı sizi. Bəli, bu bir balaca ağrı, bir balaca ağrı. Görün, nələr yaradır, nələr yaradır. Öz, demək, ailəsini saxlamaq üçün 10-12 kilometr məsafədən duyursa ki, orada bal var, çiçəkdəmi, nədəmi, nədəmi gedir. Gedir və gətirir. Doktor, öz aramızdır. Bəli. Bugün bir söhbətə qoyub, öbürünə gedirsiniz. Yox. Gecə yatmayıb. Tamamilə. Baxıb para sevdaya. Tamamilə düz deyirsiniz. Həm də tam razılaşmıram. Bu, arının həyatı çiçəklərə, bitkilərə bağlıdır. Mən şair kimi İstəyirəm, onu istəyir, zahiləm, istəyir, dedin, mövzunu qovk edirsin. Siz mənə deyəndə yol otunu tanımıram, mən üzrə biraz qəribə gəldi. Mən onu dedim, indi gəlirəm ki, bu ağrı həmin çiçəklərdən 10-12 kilometr, yəni insanlar 10-12 kilometr yox, 500 metr, 1 kilometr məsafədən əziyyət çəksələr, onlar heç vaxtı ac qalmazlar, heç vaxtı kasıb olmazlar. Arılardan öyrənmək lazımdır. Arıları Allah bizdən ötəri göndərir ki, arılara baxın, arıların zəhmətinin bircə faizini çəkən insan xoşbəxtdir. 1%-ni. Və getdim mən bir arıçı ilə tanış olduğum Xəyal adında Qəzənfər, Kabil və Mübariz əsas Xəyal və göstərdi. Aha. İnanın, inanın, 2 yeşikdə arı aldım, gəldim Səmə xanım. Bir insan, mən elə bildim, orada haradasa bir briqada işləyir. Yüzlərlə arı yeşiklərində, təbii ki, bu Tovuz şəhərinin, düz şəhərin özündə yüzlərlə arı yeşiyi düzəldir. Aha. Və
çok garip o mən sizə verdiyim hədiyə formasında olan bəli, daha garibə, daha gözəlliklərlə, ürək formasında, nə bilim, məhəbbət formasında onu biraz təbii ki elə deyil. Yəni baxanda görürsən ki bu nədir? O, düzəldirirəm qaları. Arılar, ana arıları, arılar necə işləyirlər? O qədər xoşum gəldi ki, Allah hamd olsun arı almaq fikrim yoxdur. 2 yeşiyə aldım ki. Lahim. Arı aldınız? Hə, 2 yeşiyə arı aldım, gətdim Bakıya. Bu nə gözəllikdir. Mən və tamamilə bir böyük inqilab, yenilik var. Arının yeşiyini artıq taxtadan düzəltmirlər. Çox yüngül materialdan, istənilən adam götürə bilir. İsti soyuq üçün paltar qoymaq lazımdır ki, arıya soyuq dəyər. Qidalanması üçün su qablar lazımdır. Hər şey içərisində mükəmməl bir sistemdir. Və orada da mən gördüm, arılar çiçəklərdən necə, arı çiçəklərdən bağlı çəkirsən, hə? Nə deyir, şahit? Nə deyir? Çəmənlər torpağa xalı çəkirsə, arı xalı da yaxşılı ağlı çəkirsə, arı çiçəklərdən bağlı çəkirsə, biz nə sevməyə bir-birimizi? Hara getsə, şöyələ Zəlmixan Yaqub yaradıcılığında böyük şairimizin mütləq arı, arı və bal. İstənilən sevgi, istənilən həyat, istənilən yaşam tərzində arı və bal var. Ona görə də maraqlıdır və gözəldir, möhtəşəmdir. Və siz fikirsiniz, mən dedim ki, camış qatığı. Camış qatığının, yəqindir, yeyəndə görəcəksiniz, biləcəksiniz ondan. Və bu balın gözəlliyi nədədir? Balın gözəlliyi orasındadır ki, onun çəkildiyi bitkinin tərkibi çox mühüm rol oynayır. Məsələn, gəlir mənə sual verilər ki, biz Rusiyada gördük ki, yemişən balı, bayarışdır. O necə olur? Hansı bitki orada çoxluqdursa, bitkilərin əhatəsində arı varsa, o, tutaq ki, məndi, bu bal keçi boynuzu balıdır, tərkibi etibarilə. Hansı bal və nəyə uyğundursa oradan onu çəkir və bizim də bugün arının ən möhtəşəm bir məhsulu olan baldan danışmışdır. Çiçək tozu haqqında danışmaq istəyirəm. Danışacaq irəliyən dəqiqələrdə. Mən sizə arı südü barəsində danışacağam. Soruşacağam. Çünki son zamanlar görürəm, elə efirlərdə reklam gedir, arı südü dəriyə bu qədər gözəllik verir, cavanlaşma verir. Dedim, Seyfəddin doktorun yeri məlum. Ustam. Biz getirdiyi balığı. Bu vurar. Bizə lazım olan balığı. Bir üzünü qızartdıq, ikinci üzünü çövürdük. Ayrıca bir tavada kub şəklində doğranmış soğanı qovurduq, qızılı rəngdə gələndən sonra ona tomat əlavə etdik və yarım stəkan su əlavə etdik ki, tomat tam həll olsun. Və balığın üzərinə qara gavalı, qaysı, kişmiş, doğranmış qoz və badamı əlavə edib, həmin o soğan, tomat qarışıqı üzərinə əlavə edirik bu şəkildə. Yəni, bir növ buğlama kimi də, yəni belə. Vamxotda qafağını ötmüşük, 10-15 dəqiqə inşallah hazır olacaq. Şükürdür bu, bunu hazırlayın. İkinci yeməyimizdə balığı, yəni tabi yatdıq, bürüzü, qızaran kimi sördük. Yəni qabaqdırla doğradığımız samanvari, doğradığımız soğanı, qırağda duz istiyot, vuracaq ki, biraz tam ölsün, yəni tavada tez bişsin, tez əmənə yəsin. Balığı sördən kimi soğanı əlavə etdik, soğanla bir yerdə pişə-pişə. Narını da əlavə etmişik, bir neçə dəqiqədən sonra inşallah bu süpürəyə verilicək birinci yeməyimiz. İkinci yeməyimiz də hazır olanda xəbər əliyik demişəm. Əla deyir, bu yeməkdə çox dadır, doğrudan da. Bugünkü menyunuza aşıq olmuşam. Və gəlirik bura. Pərviz bizdə çox az olub. Amma bişirdiyi yeməklər həmişə yadda qalıb. İlk dəfədir də bizdə şirniyyat edir. Az olduğuna görə ona görə edirəm, az olub. Və ilk dəfə də şirniyyat eləyir. Görək, indi bu şirniyyat necə alınacaq? Pərviz, onun alma qalmadı. Son görmədi yaxın necə doğradı, necə düzəltdi. Onu çəkdim. Əsas mən evim, mən də öyrəndim də. Milyonlar gördü. Mən görmədim, bax, milyonlardan biri mən görməmişəm. Onu indi verirəm mən sobaya. Necə elədi? Söçümüzü başa saldı mən. Bəlkə qeyb evdə eləyəcəm. Əl çəkmərəm mi? Yumurtanı çəkdik. Yox, bir dəqiqə açdıq. Açdıq, təbii ki, həm dərd. Yumurtanı çəkdik, sonrasında almanı düzdük, qatladıq. Sonrasında baş tərəfdən sona qədər bükə-bükə getdik bu formaya. Bax, onu düz deyir. Birini aç deyir, təzən yığ, qoy canın qutarsın. Açandan sonra bunu kəsdik belə. Almanı yığdıq yarım. Kəsdik, sonra almanı yarım yığdıq. Aha, sonra qatladıq. Düşdük. Aha. Həbə, şimdi başa, çünki bu başqa məsələ.
Yumurta falan vurmayacak değil mi? Yok, yok. Aha. Böyle koyuruq soboyu. Neçə dəqiqə soboyu? 200 dərəcə 15 dəqiqə yetərli. Çok asandı, hem de çok kaşeyen bir dildi ya, görüntüsü kaşeyendi. İçinde de alma bol olduğuna göre eminim ki çok tadlı olacak. Alma darçın, başka hiçbir şeker tozu alma var yoktu. Alma darçın, şeker tozu az. Şeker tozu da var, azacık da şeker tozu var. Neçe derece dediniz? 150? 200 derece, 200 derece. 15 dakika. 15 dakika hazır olacak. Ve esas mesele, esas mesele. Gel görme, çoktan da gelmişsin, çeki görüm. Açıram kazandı, pardon. Tavuklarımız kent çolpası, demek her iki yüzü kızarır. Sonra ne olur? Göstermem sen. Soğan da var içinde deyəsən. Bəli var, soğan da var. Soğan da var. Qəşincə qovurmuşuq. Qızartmışıq. Biraz toyuğu istirahətə bırakmışam. Toyuğu istirahətə bırakmağı da iki dəfə eşitdim. Toyuğu qoydum, dincəsin. Sonrasında sonda qaymağı vurub. 2-3 dəqiqə kimi təzən qaymağın pişməyini gözləyib. Ondan sonra hazır. Mən heç nə başa düşə bilmədim. Dinə niyə? Niyə? Sual ver niyə? Bugün biraz işlerimiz tez oldu. Gəncəllər deyirlər, bir söz deyəndə deyirlər, denən hə. Denən hə. Dedim. Qardaş, birinci hissədə siz işinizi bitirmişsiniz. Birinci hissədə ustadım yeməkləri bitirib. Biz neyəcəyik ikinci, üçüncü hissədə? Söhbət eləyəcəyik. Yeməklər yeməyimiz hazırdır, verəm. İnşallah ikinci yeməyimiz... Hazırdır, birini süfrəyə verir, biri də hazırdır reklama kimi. Reklamlardan sonra ikinci yemək hazır olacaq. Reklama zaman birinci yeməyimiz hazırdır. Demek ki, bunları produktu çok versek, ərzaqları çok versek, inanın ki, inanın ki, saat yarım ərzində bir 5 çeşid, 6 çeşid normal yeməkdən gedir. Söhbət, yəni belə el arasında deyirik, basma mədi yeməklərdən getmir söhbət, 2 dəqiqən içində hazırlanıyor. Normal bir 5 çeşid, 6 çeşid yemək çıxarıldı. Bankrut eləyirlər bunlar adamı. Ən yaxşısı odur ki, qonaq falan gələndə. Ona göre ne edirik? Az olur. Saz olur. Yox, inan ki, 5-6 çeşid olsa da saz olar. Mən əminəm ona. Siz diyetada da ölürsünüz. Mən pəhrizdəyim, amma bugün elə şeylər hazırlıyorsunuz ki, adam az qalıb. Yenə pozulur da. Əziz tamaşaçılarımız, reklam dəqiqələrinə ayrılırıq. Amma reklamlardan sonra bütün yeməkləri bir daha təkrar eləyəcəyik. Və Seyfətin doktoruna, nə əsası odur, Seyfətin doktoruna maraqlı söhbətimiz, maraqlı sual-cavablarımız davam eləyəcəyik. Odur ki, reklamlar. Çox dadlıdır. Ən əsas odur ki, sağlamdır və pəhriz içindir. Bu qadına redaktorumuz deyir ki, pəhriz deyəm deməklə deyil ki, gördüksən, yiyirsən. Deyirəm, pəhriz yeməkdir, onu yemək olar. Sağ olun. Digər uyaqlı yeməklər sizə saxlayıram. Dalınca baxa-baxa sizə saxlayıram özləm. İmkan ver, ağzıma qoyum tikəmi. Doktor, süper idi doğrudan da. Hər kim hazırlayıb, səhərlərinə sağlıq. Maral xanım. Maral xanım hazırlayıb. Maral xanım, dərin minnətdarlığımı bildirəm. Çox, çox, çox sağ olun, var olun. Təbii ki, qalaca Seyfədinin nənəsi. Ana nənəsi. Yəni sizin xanımınız? Yox, yox, ana nənəsi. Ana nənəsi hazırlayıb. Və təbii ki, o dediniz, məsələn, doğrudan da çox qəribədir. Bizim ustamız Mir Abdullah üstə çox düzgün dedi. Bu ləzgi çörəni gətirən xanıma da təşəkkür edirəm. O, demək, miqrenlə bizim xəstəmizdir. Yaxşı olduğu üçün bizə hədiyə. Qusardan ləzgi çörə gətirir Sevil xanım. Bu, qara unla hazırlanandı. Bu, ağ unla. O, bilir ki, mən qara unla hazırlanan daha çox sevirəm. Xarab olmur. İndə Mir Abdullah usta dedi ki, o xəmirində maya olmadığı üçün xarab olmur və uzun qalmır. O təndirdə bişmir də, hə, ustam? Kürədə? Amma nə deyək də, belə interesin dəmirdir, belə yumru, kürə oxşayan. O xəmirə yayından sonra toğumun lələylərlə onu deşi-deşi yəriyirlər. Toğumun lələylərdir, belə patıqayla. Toğumun lələyə demək. Lələylə. Çox şeydə xeyir. O deşərdən sonra o hər bir xərəyin içində salırlar. O altında odun yanır. Bu nə deyil, bu dəmir üstü də belə deyək. Göstərə bilərsiniz, bişirə bilirsiniz o çörəkdən? Yox, yalan deyək, bişirmişdə. Götürmə paracağını bir sana çörək bişirmə. Təbiblər toyuq lələyindən bilirsiniz də geniş istifadə ediblər. Tovuz quşu lələyindən yaraşıq kimi istifadə ediblər. Məlhəmləri o vaxtı lələklə çəkiblər yaralara. Yaralara lələklə, lələk incə, çox incə incitmədən, narahat eləmədən. Və sonraki dövrlərdə insanlar zəhərlənəndə
insanın qaytarmasını, qusmasını təmin eləmək üçün lələyi vurublar boğaza. Burada qıcıqlandırıblar, elə qaytarıblar ki, heç nə zədələməz. İndi burada da mən ustadan öyrəndim ki, demək bu çörəyin belə gözəl deşiklərinin alınmasında toyuq lələyindən mənim üçün çox maraqlı idi təbii ki. Təbii çörəyində pişirəndim, şəhərdə bunlara... Taxtırı toxulmaqlardır, xırdamaqlardır, eyni zamanda, amma bu lələyilə. Eyni zamanda bunu da yenə də içərisində qozdur, bu da onların, yəni qusarda hazırlanan çox daddı, çox verəcəm mütləq onu, heç kimə verməyəm. Qardaş qardaşa verməz, mən Səməx xanıma verəcəm. Bunu isə bizim gözəl sənətkarımız Elariz Məmmədoğlu hər şey daxil proqramında camış qatığı söz vermişdim, verdim və Bayram konçası gəldi və su qaydada mütləq onun birində sizə hədiyə edəcəm. Çox sağ olun. Bəlkə səsiniz daha, onsuz da gözəldir səsiniz. Möhkəm gəlir. Möhkəm gəldi. Və təbii ki, onda sizin sualınıza keçim. Bunu dedim, biz bilirsiniz ki, arı heç vaxtı zəlisiz yola çıxmır. Bu da zəlimizdir, qoy dursun. Yəni siz o dediniz, hatırladım. Dedim, mən fikirləşmişdim birdən Səma xanım deyər. Yenə də mütləq özümüz, siz mənə deyirsiniz ki, çox yorğunsunuz, elə deyilmi? Kefsiz. Mən onda yorğunluğumu aradan qaldırmaq üçün mütləq bunun bir dənəsini vuracam ağıl nöqtəsinə və ağıl versin, oyatsın. Artıq çıxarda bilərsiniz siz onu oradan, iğnəsini görə bilərsiniz. Ooo, iğnəni sancıb. Çıxardın, iğnənin işləməsinə fikir verin. Yox, iğnənin işləməsinə fikir verin, gör necə işləyir. Efirdə göstərək. Gəl, bu tərəfdən zəhmət olmaz. İşləməsi hiss olunurmu? O necə, zəhər qutarana qədər o işləyir və bəzən də tamaşaçılarımızdan Səmaq Hanım... Öldü bu arı. O vurandan sonra təbii ki, ölür. O öz həyatını verir. Öldü bu arı. Onu yaradan elə yaradıb ki, sağlamlığını. İndi bunun... Birin də o operatora qoyaqlanırlar. Vallaha, onu deyə bilmərəm. Sonra... Nə deyim, onun əvəzində özümə 5-ni vura bilərəm, 10-nu vur, neçəsini desəm vura bilərəm. Gəl onu da bura, bizimə özüm qoyacaq, ölsə mənlikdir. Yox, imtihan eləmə, test eləmə, test eləmə, sonra... Mən də deyirəm, bizim operatorlar belə, bizim operatorlar elə. Bundan sonra həmcə deyəcəm, bizim operatorlar qorxu. Hə. Operator. Və təbii ki... Bu dediyimiz, o sual dediniz ki, arı südü haqqında çox yazılır, çox deyilir. Arı südü bir möcüzədir. Arı məhsullarının ən qiymətlisidir və o içi arıların Səma xanım. Çox vaxt onu dediyim kimi arı yeşillərin, ana yuvalarının ətrafından axtarlar. O düzgün deyil. Bu xüsusi qablarda olur, xüsusi qablar düzəldilir. Mən onu arıçılığın üstündə görmüşüm xaricdə və orada... Çox üzr istəyirəm, sözünüzü kəsirəm. Bilirsin, bizə arıçılığın üstü yaradıldı. İnanmıram, bilmirəm. Özüm xəbərlərdən baxmışam. Bilin onu maraqlanın. Mən bilmirəm. Və inanın ki, çox sevindim onu eşidəndə. Çox sevindim. Dedim ki, axır ki, Seyfəddin doktorun belə deyil, təklif verdiyi, efirdən təklif verdiyi təklif qəbul olundu. Çox sevindim. Mən də sizin müştülümüzdə mütləq bal verəcəm. Çünki doğrudan elə olsa. Doğrudan elədir. Mən özüm xəbərlərdə baxmışam. Bir onu maraqlanmaq lazımdır. Çox maraqlanmaq lazım. Böyük bir inqilab, böyük bir inkişafdır. Və bu arıların, Səma xanım, içi arıların, onların üst çənə vəzləri və udlaq vəzlərini o arı südünü yaradır. Onları yalnız yumurtalara, qoyulmuş yumurtaların süfrə formasına çatında qidalanmasına, bir də yumurta tökən analara qidadır. Təsəvvür edin, ana, o süfrə, ana arı. Nə qədər bir 3 gündən içə dəfə, 25 dəfə böyüyür, möcüzədir, heç bir qida insanın boyu, insanın boyu da böyüsə sığışmaz yerə. Yəni, bunun tərkibində olan o zülallar, keçən dəfə dedim, ana südünün tərkibində olan zülallar ən yaxın zülaldır. Və təbii, bunun içərisində bütün növ amin turşuları var, insanın beynini, zihnini. Ona görə bunu qəbul edən analar, hamilə qadınlar, o yaranan uşaqlar infeksiyalərə davamlı olur, yaddaşda olurlar, sonra bundan başqa onların inkişafı, bədən inkişafı normal olur, çəkisi normal olur və bir mənalı şəkildə tərkibində bütün vitaminlər var, hormonlar var, minerallar var,
Yəni bir mənalı şəkildə lipidlər var, hər şey var arzunun tərkibində. Ona görə cavanları, qocaları cavanlaşdırır. Sonra cinsi gücü artırır, maddələr mübadiləsini yaxşılaşdırır, görməni yaxşılaşdırır, zehni düşüncəni yaxşılaşdırır, fiziki əmək qabiliyyətini yaxşılaşdırır, qan təzyiqini normallaşdırır, prostatda çox kroniki prostatda əvəzsiz effekti var. Pisləşdirdiyi pisləşdirə bilərmi ağzında arı südü deyirsən? Yalnız fərdi qaydada götürməməzlik varsa orqanizmin, başqa hər şey xeyir. Və bir də ki, Addison xəstəliyi var, böyrək xəstəliyi, çox ciddi. Onlarda mütləq nəzərə alınmalıdır. Bir də kəskin infeksiyon xəstəliklərdə həkimlə məsləhətləşdirməlidir. Qalan bütün hallarda çox əvəzsizdir. Məsələn, bəzən buna, Səma xanım, kosmonavtların qidası da deyirlər. Kosmonavtlara çiçək tozu, arı südü verirlər. Onlar güclü bir qida ilə görürük də, aylarla, illərlə yerdən uzaq məsafədə bu az və keyfiyyətli qidalanma çiçək tozuna və arı südünə məxsusdur. Və təbii ki, eyni zamanda arı südünü biz insanlar dərini gözəlləşdirmək üçün də yeni şəkildə istifadə edirlər. Saçın tökülməsinin qarşısını almaq üçün, ürəyin işemi xəstəliklərində və təbii ki, stenokardiyalarda, anemiyalarda, qan azlıqlarında geniş şəkildə istifadə edirlər və indi təbii ki, biz eyni zamanda onun yanına qoşanda biz bu mövzuda nə qədər hər dəfə danışsaq sonrası deyil Səmə xanım. Yəni, çiçək tozu da onun ən qiymətli məhsullarından biridir arının. Yenə zəli yadına düşdü. Atdı özünü qayadan xuramaq. Ağzını açsan, oradan özünü görəcəksin, gəlir. Və təbii ki, Arı da, zəli də, arının məhsulları da. Məsələn, indi insanlarımız bir dənə arı qarşıdır. Bir arı qarşıdır, ehtiyatlı olun. Bu arılar burada nədir? Kəşk ki, səni bura. Məsələn, zəli haqqında nə demək olar, Səmə xanım, bircə cümlə. İnsanlar aspirin içirlər və aspirin içməsələr infarkt olurlar, insult olurlar. Aspirin içən adamlarda qastrit olur. Eroziya olur, yara olur, bəzən mədə qanaxması olur. Ancaq və hər gün içməlidir, bir gün aspirini dayandıran kimi qan yenə də qatılaşır. Zəli qoyduran adam. Sizə zəli qoylanan, siz bilirsiniz nə qədər dəyişirsiniz. Bax, bir dənə əlinizə zəli qoymaq. Doğrudan. Zəli qoyduran adamda heç vaxt infarkt olmur, 6 ay ərzində insult olmur, tromb olmur. Bu, müasir dövrün ən böyük bəlalarından biridir. Və çox yüksək səviyyədə zəlini yalnız peşəkar və zəlini bilən adam mütəxəssis qoymalıdır. Zəlini hər olan yerdən alıb qoymaq olmaz. Mənə nə qədər insanlar zəng eləyir ki, ayağım işir, topuğum işir. Yəni, gedib təsadüfü alıb, təsadüf adımlara zəli qoydurmaq cinayətdir və olmaz. Aha, təşəkkür edirəm, doktorum, özümüzü davam etirəcək, amma bizim Facebookdan şəhərlərimiz var. Həmin şəhərləri səsləndirək mi, yoxsa əvvəlcə mətbəxə keçək, məncə mətbəxə keçək. Hə? Necə məsləhətdir? Əvvəlcə mətbəxə keçək, görək. Bizim ustalarımız burada nə edirlər? Ustam artıq tovuğa keçmişik, bu üçüncü yeməyimizdir. Övr işləyək. Yəni, tovuq və ya tovuqa doğranılır hissələrə. Birincidən kərə yağında, buzurda. Yəni, bir az qızarandan sonra samanları doğranmış, sonra nə əlavə edirik, buz üstünə əlavə edirik. Vam otda, tam bişənə qədər, qızılı rəng alana qədər qovrulur. Qovrulandan sonra nar. Nar yoxdursa zoğal. Zoğalın özü yoxdursa qurusu. Yəni, əlavə edilir. Yəni, turşa soğan pişəndən sonra şirinə çalır. Zoğalın özünü də tapa bilməsi, qurusunu da tapa bilməsi. Axtası olarmı? Bəli, axtası. Axtası, aha. O vururuq, tam pişəndən sonra suya veririk. Yəni, kuruşməsə, yəni, ürək basan bir yeməkdir. Süper. Yəni, yanında düyü də olsa, pes buradır. Təşəkkür edəm, ustam, çox sağ olun və görək. Bizim burada Pərviz ustamız nə edir? Samaxan sonrasında bizdə menyuda artım başlayır. Yenilik var, hə, artım var. Göbələkdir, toyuqdur, toyuğun sinəti. Soğan, çörək otu, pomidor, şüyüd. Yenə istifadə elədiyimiz qatlıq təminin arasında qoyub, verəcək sobaya, tarafdan alıq olsun. Əla, gördünüz, bax, açdı soyucunu, baxdı orada nə var, onları dəyərləndirdi. Əlinizin altında olanı qovurursunuz, ümumiyyətlə, qatqıq xəmrin içində nə qoysa, indaklı olurdu, doğrudan da. Hətta peynir də biraz acıq üzərinə əlavə eləsə, süper. Təşəkkür edirəm. Sözünüz varsa, buyurun. Yox, yox, buyurun. Aha,
Aqil yazır ki, salam Səma xanım, hər vaxtınız xeyir olsun. Seyfətin həkimi vuslular salamlaram, süfrələriniz həmişə bol olsun. Vusluların əlləri var olsun. Kürdəmir oyunun Qocalı kəndindən daimi tamaşaçınız Aqil. Təşəkkür edirik Aqil. Əbülfəz yazır ki, salam Səma xanım, necəsiniz? Seyfətin həkimi və bütün uşu olsun kollektivinə salamlar. Buradan Göyçəyən Bağır kəndinə salam deyirəm. Martın 19 əmin qızı Fidanın ad günü idi. Hər nə qədər gec olsa da fir vasitəsilə onu təbrik edirəm və bir də buradan 26 nömrəli məktəbin gənclərinə və əziz dostum Nigara salamlarımı çatdıram. Hamısını çox istəyirəm. Bir daha təşəkkür edirəm. Və bir təbrikimiz daha var. Bugün bizim departamentin, yəni Proqramlar Departamentinin müdürü Rüstəm Məmmədovun doğum gündür. Rüstəm müəllimi, yox qoy bir dayan deyim ondan sonra. Kollektiv nə qədər çox istəyirsə, doğrudan onu sözlə ifadə eləmək mümkün deyil. Ona olan hörmət, ona qarşı olan sevgi və təbii ki, bunun hamısı bir rəhbərlikdən qaynaqlanır. Bu qədər mehriban olması bu kollektivin, həmişə bir olması, hər biri rəhbərlikdən qaynaqlanır. Rəhbərlik yaxşı olan yerdə mütləqdir ki, işçilər mükəmməl olacaqlar və mükəmməl işlər sərgiləməyə çalışacaqlar. Rüstəm əlim, sizi təbrik edirəm kollektivimiz adından, bütün burada olan yaradıcı qrup adından sizi təbrik edirəm, öz adından təbrik edirəm. Uzun ömür, can sağlığı və arzu edirəm ki, qəlbiniz nə qədər gözəldirsə, bax, o simanızda hər zaman sizi, belə deyək də, gözəlləşdirsin. Əlləriniz var olsun, çox gözəl rəsimləriniz var və arzu edirəm ki, inşallah ən qısa bir zamanda sərginizi açmaq, sərginizdə iştirak etmək bizə nəsib qismət olsun. Bir daha təbrik edirəm, hər zaman ailənizlə birlikdə olasınız, hər zaman var olasınız, bizim üzərimizdə olasınız, həmişə bizim müdiriyyətimiz olasınız və Allah nəsib qismət eləsin ki, sizin rəhbərliyiniz altında uzun bir illər çalışaq birlikdə. Bir daha təbrik edirəm, buyurun. Mən də bir kəlmə deyərdim. Buyurun, buyurun. Çünki niyə deyirəm bir kəlmə? Təbii ki, Rüstəm müəllim mənim üçün çox qiymətli bir adam. Niyə? Rüstəm müəllimin timsalında mən sadəlik görürəm. Mən insanlara bərabər baxış görürəm. Mən insanlara sevgi görürəm. Peşəsinə sevgi və peşəkarlıq görürəm. Və mən ətraf Xəzər televiziyasında qoyulan ümumin bir mühit Rüstəm müəllimin simasında da davam edir və yalnız müsbət enerji alırsan, pozitiv enerji alırsan və sonunda deyirəm ki, Rüstəm müəllim evlatlarının sevincini duysun hər zaman. Çünki o ailədə, o mühitdə, Rüstəm müəllimin mühitində olan kollektiv də, ailə də təbii ki, xoşbəxtdir. Böyük yaradandan ona can sağlığı və xoşbəxtlik diləyirəm. Hər zaman doğum günü mütlu olsun, əziz qardaşım. Təşəkkürlər və davam edirik təbii ki. Rəşad yazır ki, salam Səma xanım, Ağakarım usta üçün darıxmışıq. Buradan Həsənli kəndində salam göndərir, Masallar oyunu Məhməd Xalı kəndindən Rəşad. Rəşadın salamlarını çatdırıq Ağakarım ustaya, öz salamlarımızı da çatdırıq. Biz də darıxmışıq, inşallah gələn həftə gəldi, hə? Gələn həftələrdə inşallah Ağakarım usta qayıdacaq. Rusayq dövləti yazır ki, nə maraqlı adınız var. Necə sus? Özdə necə sus? Ustaları və Seyfətin doktoru salamlarım. Seyfətin doktoru sualım var. Mənim qızımın 17 yaşı var və qan faizi 57%-dir. Analiz vermişəm, dəqiq bilmirəm. Həkim dərman yazıb. Doktordan xayiş edirəm, bir məsləhət versin. Meyvə tərəvəzdən nə verə bilərəm uşağa qan normal olsun deyə. Qanını artırmaq üçün çox sağ olsun suala görə və ondan əvvəl salam göndərənlərə də sağ olun deyirəm, təşəkkür edirəm xoş sözlərə görə. Qanı artırmaq üçün mütləq təmiz bal, bir xörək qaşığı bal hər gün, gündə 3 dəfə. Yəni gün ərzində 150-200 qrama qədər bal qəbul etmək qanın faizini artırır. Xüsusilə o balın tərkibində çiçək tozu və arı südü olarsa bir mənalı şəkildə qanın faizini artırır. Ondan başqa qırmızı çuğundur şirəsini çəkirsiniz 100 qram, soyucuda saxlayırsınız 2 saat çıxardırsınız, 100 qram qızıl əhmədi alması, 100 qram da yer kökü şirəsi çəkirsiniz. Onları bərabər qarışdıraraq 100 qramdan gündə 3 dəfə yeməkdən yarım saat əvvəl qəbul edirsiniz. Digər əlavələr də istəsə, onu mövzudan vaxt almamaq üçün qısaldıram. Axşam saat 10-dan sonra zəng edərlər, ətraflı cavab verərəm. Aha, təşəkkürlər. Mələk yazır ki, sizi və kollektivinizi Novruz bayramı nəsbətlə təbrik edirəm. Şəhrur rayonundan Mələk. Çiyələk yazır ki, gününüz uğurlu olsun. Buradan Pərviz və Əmir Abdullah ustamızı Seyfətin doktoru salamlayıram. Pərviz ustanın bacısı Ülkər. Düz oxudum adını.
Ülker. Biz de sizi salamlayırıq Ülker xanım. Hacı yazır ki, necəsiz? Akkarım usta nə vaxt gələcək? Onun duzlu sözlərindən ötürü çox ama çox darıxmışıq. Akkarım ustaya deyin, tez gəlsin. Səliyanın yenikən kəndindən Azərbaycan bütün bölgələrinə salamlar. Daimi tamaşaçınız Hacı Daşqın oğlu. Hacı, inşallah gələn həftə nəsib qismət olarsa bizimlə birlikdə olacaq. Bir problem çıxmasa belə deyik. İnşallah gələn həftə bizimlə birlikdə olmalıdır Akkarım usta. Əfqan yazır ki, mənim başımın arxa hissəsində qaşıntı var. Həmin qaşınan hissədə fındıq boyda qızartı var. Nə edim ki, qaşıntı və qızartı ev şəraitində keçsin? Başımın arxasında deyir, qaşıntı var və qızartı var. Fındıq boyda nəsə qızartı var. Bunu müayinə eləmək lazımdır herhalde. Təbii ki, müayinə eləmək lazımdır. Ancaq müayinə elənənə qədər də həmin yerə elə mən o göstərdiyim aloe çapıqotu və bal məlhəminə Səma xanım qoysa həm qaşıntısına aparacaq, həm qızartına aparacaq və çəkiləcək. Yox, görsə ki, davam edir, onda mütləq müraciət etməlidir və müayinə olunmalıdır. Aha, təşəkkürlər, doktorum. Tural yazır ki, Pərviz də çox qabiliyyətli və bacarıqlı ustadır, hər birinizi salamlayıram. Fuad yazır ki, doktora sualım var. Fuadın sualı nədir doktora və cavabı nə olacaq? Bunu reklamlardan sonra görəcəyik, hələlik seri reklamlar. Təbii ki, davam edirik. Biz orada qalmışdıq ki, Fuad bizə sual ünvanlamışdı. Yazmışdı ki, Qubadan salamlayıram. Hər birinizin doktora belə bir sualım var. Anamın ayaqları şişib. Əsas qan laxtalanması göstərilir. Nə edə bilərik? Nə edə bilərik, doktor? Sualınıza mən də cavab verim. Və təbii ki, mütləq ürəyimi boşaltmasam alınmaz. Sonra deyərsən, kişi qocaldı. Səyyara, səyyara. Sözünü demədən getdi. Səyyara, səyyafın daimi tamaşaçılarından biri mənəm. Könül dünyamızda harada olanda mən hər gün birinci növbədə doğrudan da böyük həzz alıram və çox sağ olun, çox düzgün təqdim elədiniz. Doğrudan da elədim. Ancaq o ki, qaldı ayaqlarında olan qan laxtalanmasının hələlik yeryüzündə birinci müalicəsi zəlidir. Zəli qədər onu əvvəldə qeyd elədim. Yəni, zəli qoyduranda biz bilirik ki, heç nə ola bilməz. Orada tromb ola bilməz, infarkt ola bilməz, insult ayağında. Bu dəqiqə çox təəssüflər olsun ki, peşə ilə nələ qədərdir, bilmirəm nə ilə qədərdir. Xeyli dərəcədə ayaq damarlarında tromblar əmələ gəlir, şişir, yerli qan dövranı pozulur, şiddətli ağrı verir və zəli onda öz işini deyir. Təbii ki, mütləq öz başına yenə deyirəm, olmaz. Çünki zəlinin, tibbi zəli tamam fərqlidir. Bunlar biofabrikada yetişdirilir, suda tutulmurlar. Siz fikir verirsiniz, o axtardı, tapdı və çox böyük həvəslə öz işini gördü. Və təbii ki, ona görə də ona məsləhət görülür ki, həkimə müraciət etməlidir və qanın tərkibi, sula laxtalanması, protramin indeksi yoxlanmalıdır. Və mütləq indiki dövrdə hepatit yoxlanmadan zəli qoymaq olmaz. Ondan sonra onu o tədbiri görmək olar. Və ən azı axşam saat ondan sonra mənim nömrələrim yazılır orada. Mənə zəng eləyib daha ətraflı məlumat ala bilər. Nə deyək? Axşam saat ondan sonra bütün telefonlara cavab versiniz deyə. Veririm. Səhər də yuxulu gəlirsiniz. Siz deyən olun. Yorğun olursunuz. Yaxşı sirrin üstünü açmadın, etibar adamsınız. Heç nə demədim. Nuranı yazır ki, Pərvistan salamlara verilişinizə də onu tesis görmək istəyirəm. Başda Nuranı xanım. Tarana yazır ki, Pərvistanı salamlayıram. Üzr istəyirəm. Tərlan yazır ki, Pərvistanı salamlayıram. Mən əlini, barmağınla bir masaj eləyim. Nəyə masaj eləyim? Zəlini mi? Mən əlimi vurmuram. Niyə? Mənim zəlilərlə işim yoxdur. Masaj eləyəndə zəlini də kimi? Fariz yazır ki, oy... Fariz yazır ki, necəsiz ucara salam deyin, xahiş edirəm. Ucara salam göndəririk və bizim daimi tamaşaçımız var, Türkan xanım. Türkan xanım, sizi salamlayırıq və dərin minnətdarlığımızı bildirik. Bizi hər gün izləyirsiniz, hər gün bizimlə birlikdəsiniz. Çox-çox sağ olun sizi və sizin simanızı, daimi tamaşaçılarımızın hər birini çox sevirik. Çox sağ olun, sən də sağlam ol bu arada. Və daha sonra keçid alırıq bizim mətbəximizə. Ay, mətbəxə keçməmişdən əvvəl bunu göstər. Bunu göstər. Doktor da deyir hələ zəli əl vurdu. Zəli, mənim zəlidə nə işim qalır? Mənim ki, babıdır. Gözəllik deyə gözəllik yemək. Gör nə gözə. Yox, hələ yaxşı görünmür. Yaxşı görünmür. Buradan gidecek də bələ. Mən baxan kimi bax. Mən baxan kimi baxın. Xahiş edirəm. Mən baxan kimi baxın ona. Yox, bu mən baxan kimi deyil. Yuxardan, yuxardan.
Gəlin. Ay, sal, bax budur. Bax budur. Çiçək. Qızıl gül formasında da çox gözəl görünür. Bacarırmışsınız, şirniyyatı da bacarırmışsınız. Və ay ustam, ay ustam, gəlin, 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 bax bundan biraz danışın. Mənə biraz ondan danış, o yeməkdən. Mənə biraz o yeməkdən danışın. Çox dadlı yeməkdir, doğrudan deyirəm. Mütəncəmdir. Yəni, gəl də təkrar eləyək. Bizə lazım olan ərzaqlar. Dadına baxa bilərsiniz, çox dadlıdır. 50 qram qoz, 50 qram badam, 50 qram sarı kişmiş, 50 qram qaysı, 50 qram qaracavalı, 1 ədəd soğan, 1 xoray qaşığı tomat, 350-400 qram balıq, kərəyağı, balıq ayrıca bir tavada bir üzü qızarandan sonra sövürürük, ikinci üzü qızarsın. Ayrıca bir tavada soğanı kub şəkildə doğrayıb qovururuq. Soğan qızılı rəngə çatana yaxın, tomatı əlavə edib, su əlavə ediliyor, tomat içində həll olsun, açılsın. Bütün doğradığımız quru meyvələri balığın üzərinə əlavə edib, həmin o soğanı balığın üzərinə səpib, Bamxotda, yəni qoyruq onu yavaş-yavaş qırdasın, qaynasın. Az xotda, yəni o suyu çəkilərən qədər. Çəkilərən sonra, yağa çəkilərən sonra bu çəkildə suyu yəmək. Siz onu bir balıqla yiyin, dadına baxın, balıq. Çox qəşəyindir, çox dadlıdır. Bilirsiniz, mən hər dəfə doğrudan təəccüb edirəm. Çox sevinirəm ki, bu qısa müddətdə, Nuş Olsun proqramında bu qədər ləziz. Mən bilirəm də, az yesəm də, onun dəyəri nədir bilirəm və bunu bu qədər az müddətdə mələ gətirmək böyük bir peşəkarıq tələb edir Səma xanım. Çoxsa o balığı yeməyə hər adama icazə vermirlər, siz ki onu mənə icazə verdiniz. Nuş eləyir, mən onu yiyəcəm. Əli bir onun da dadına baxın. Ona görə o da xüsusudur, o da xüsusudur bir reseptdir. Ona, o yada düşəndə nə deyir Səma xanım, deyir səhrada gül əkir, orman düzəldir, heç nə yoxdur da 5 dəqiqədə mələ gətirdi. Dən səpir, dən biçir, xırman düzəldir. Dərdlərə min cürə dərman düzəldir insanın ürəyi gözəl olanda. Əsas ürəyin gözəlliyi də Səma xanım. Bax, əsas ürəyin gözəlliyi də nə deyirsən bir şeir deyir, nə deyirsən? Nə deyirsən deyir. Çox sevirəm, belə insanları, belə qabiliyyəti olanların hər şeyi yadında saxlayır. Doğrudan bir başqa qabiliyyətdir bu. Yox, şeirlə əgər öz yeməyini təmin edirsə, ləzzi yeməyini, böyük şeydir. Ruhun qidasıdır şeydir. Ruhun qidasıdır həqiqətən də. Və ruhumuzu doğrudan da həftə sonu, hər həftə sonu səyyarə səyyəb qidalandırır. Hələ orada seçilən mahnılar, musiqilər. Mən səyyarədən danışsam, bir veriliş mənə bəs eləməyəcək, bir gün bəs eləməyəcək. İlk dəfə səyyarəni burada görəndə, baxın, indi birini qoyub, birinin reklamına keçirəm. Reklam deyiləm, həqiqətən. Burada görəndə o qədər çox sevindim. Çünki hələ heç yaş balaca vaxtından desəm, məktəbdə oxuyan yaşından desəm daha düzgün olacaq. Çünki səyyarı çox erkən yaşlarda çıxıb etirəm. Həmişə onun verilişini izləmişəm. Ta ovqatın zamanından. Hələ mənə desəm balaca uşaqdır. Can səyyarə, can. Yox, elə anadan olanla veriliş aparır. Bu yenə qabiliyyəti orada. Doğrudan çox erkən yaşlarından aparır və hər zamanda öz özəlliyini, öz gözəlliyini qoruyub saxlayır. Gəldim bura. Gəldim bura. Əlimizdə olan ərzaqlardan yenə faydalanıb, qat-qat xəmirlə yeni bir şey elədik. Onu da sobaya qoymuşuq, indi haradasa 7-8 dəqiqədə o hazırlanma oldu. Toyğumuz da hazırdır inşallah. Bunun üzərini nə əlavə elədik? Prezident xaması əlavə elədik? Prezident xaması. Neçə faizdən? 30 faiz. 30 faizdir. Yəni faiz 30 olmalıdır, yoxsa az varlıqda əlavə eləyə bilərik? İstəyə görədir. İstəyə görədir yəni. Üzərinə əlavə eləyirik, bitti, hə? Bəli. Sonra servis eləyirik. Xaman çox gözəl ətri var. Bilmirəm, siz duyursunuz, yoxsa yox. Mən burnum yaxşı işləyir. Mən bütün ətirləri də oradan da, ümumiyyətlə, yemək olsun, nə olur olsun, birinci onu ətirlə hiss eləyirəm. Və bizim üçüncü yeməyimiz? Üçüncü yeməyimiz də övrüşdədir. Şəki mətbəxindən çox zəngin bir tanınmış yeməkdir. Solpa və ya toyuq hissələri doğrandıqdan sonra yağa əlavə edilir və dərhal soğan. Doğradığımız soğanı, bolluca soğanı solpanın və ya toğunun üzərinə əlavə edib duz istiyot vururuq. Yəni qapağını qoyub orta bamxotda, yəni laf zəif də yox, laf güclü də yox. Orada su salır, toğunun suyu, soğanın suyuna qarışır və suyu çəkilənə yaxın nar və ya zoğal qurusu, zoğal axtası, təzə zoğal olsa təzə zoğal əlavə edirik. Əgər turşuluq az olsa, yarım ədəd limon da sıxırıq.
Yani tam pişerden sonra bu şekilde sufleye verilir. Yani kınama valla. Emir Abdullah Usta onu öyle pişirmişti. Öyle bildim seyredim şey yaşam şey yakın o da balıktı. Görmemiş değil mi? Doğrudan öyle bildim o da balıktı. Yox, toyuqdu və digər toyuqumuz da hazırdır, onun da üzərinə qara çörək otayı əlavə elədi. Çox gözəl görünür, həqiqətən əllərinizə sağlıq var olun. Çox amma çox gözəl görünür. Və qısa bir arayla dostlarımızdan danışaq, aziz tamaşaçılarımız daha sonra digər yeməyimiz də hazır olacaq və onu da servis edəcəyik. Reseplərlə isə bir daha tanış olacaq. İndi qısa bir ara. Yox mu girsən? Belo məhsulları dini standartlarına uyğun xam maldan Avropa vadanlıqları ilə təchiz olunmuş müəssisədə alınır, hazırlanır. Daha doğrusu belo məhsulları demək ki, öz keyfiyyəti ilə, münasib qiyməti ilə və çeşid çoxluğu ilə fərqlənir. Dərin təşəkkürümüzü bildiririk. Həqiqətən də alın istifadə edin, görəcəksiniz keyfiyyətini. Cibinizə uyğun da ən əsası odur və evinizdə ən yaxın mağazadan ala bilərsiniz bu məhsulları. Ay, German Studio, German Studio, German Studio. Həqiqətən mətbəx artıq sadəcə bir yemək hazırlamaq yerindən çıxıb. Mətbəx bugün bizim istirahət yerimizdir. Mətbəx bugün bizim daha dadlı təamlar hazırladığımız sağlam bir ocağımızdır. Onun üçün də biz mətbəximizdə hər şey yaratmaq üçün mətbəxi gözəl etməliyik, rahat etməliyik və bunun üçün də German Studio-ya müraciət edə bilərik, əziz tamaşaçılarımız. German Studio sizlərə Alman mətbəx mebellərini təklif edir. Alman mətbəx mebellərinin hər birini bir otaqda, bir belə deyək də, məkanda birləşdirən German Studio Xocalı prospekti 23-də yerləşir. Əlaqə nömrələr 055-888-8820-15 və 012-489-25-12-dir. İstəsəniz bu məhsullarla təbii ki, internet səhifələrdə də tanış ola bilərsiniz. Təşəkkür edirəm German Studio-ya. Bax, bizim mətbəximiz də oradan qaynaqlanır, mətbəx mebellərimiz də. Və qeyd edim ki, mart ayından əlaqədar olaraq 5000 manatdan başlayan qiymətlərlə siz mətbəximiz təhsil alma keyfiyyətini hiss edə bilər. Təşəkkürlər German Studio-ya və süfrələrinizə təmizlik, gözəllik və ən əsası sağlamlıq istəyirsinizsə, o zaman hara müraciət edəcəksiniz təqdimliyi ki, Happy Home mağazalar şəbəkəsindən. Bakıda Sədərət Ticarət Mərkəzi Şirinət Kopisir 16-17-18-də yerləşir. Gəncədə Dost 102, yəni Şahsmalı Xatay Prospekti 70-də və Görandı Göran Ticarət Mərkəzində 21 ədədən 158 ədədə kimi çeşidi olan bu məhsullar sizlərə və bizlərə təqdim olunur. Dərin minnətdarlığımı bildirirəm, bax bu məhsullara həqiqətən mən şəxsən öz evimdə onlardan seçim etmişəm. Çünki keyfiyyət desən keyfiyyət. Münasib qiymət desəm, münasib qiymət, bununla yanaşı, həm də təbii ki, sağlamlıqdır. Çünki təmiz farfırdan hazırlanıb, uzun ömürlüdür. Son rəng tonları və uzun ömürlüyü ilə fərqlənir, həm də yüngüllüyü ilə fərqlənir. Minnətdarlığımızı bildirik, Happy Home-da. Və Prezident, dünyanın 155 ölkəsində istehlak olunan Prezident məhsulları Fransada nömrə 1-dir. Elə Azərbaycanda da nömrə 1-dir. Akərim Usayna burada. Yağların tərkibini yoxlayanda həqiqətən də səmimi söyləyirəm. Prezident yağları birinci yeri düşür, çünki qatqısızdır, təmizdir. Bunu elə xamalarından da görə bilərsiniz. Cəmi cümlətəndə 40 gün sizə vaxt verirlər ki, bu xamalardan istifadə müddəti 40 gündür. Başqa xamaları alasız üzərində 6 ay, 7 ay vaxt verilir. Bu, təbii ki, onun qatqılı olmağını göstərir. Amma prezident məhsulları qatqısızdır, təmizdir və keyfiyyətli məhsullar şirkətin əsas prinsipidir. Ona görə də Fransa məhsullarından olan prezident məhsulları, Fransanın məhsulları olan prezident məhsullarının mağazalarını əldə etməyə tələsin. Təşəkkürlər. Məsbaxlı Medical Center Klinikası mart ayında olan bayramlarla əlaqədar hər birinizi ürəkdən təbrik edir və mart ayı ilə əlaqədar olaraq Healthbaku Medical Center Klinikasında kampaniyalar davam edir. Kampaniyalar nə kampaniyalardır? Demək, pediatrik, terapevtik, ginekoloji, endokrinoloji, oftalmoloji, nevroloji, lor paketləri sizlərə 50% endirimlə təklif olunur. Bununla yanaşı, ən müasir texnologiyalı müayinələr və peşəkar həkimlərin də müayinələri və baxışları 50% endirimlədir. Yararlanmağa tələsin, ünvan belədir, gəncə, baxı, bu küçəsi 48. İndi qısa bir ara. Geyimə görə dəri minnətdarlığımı bildirən Binin Ticarət Mərkəzi 3-cü sıra 3-cü giriş mağazı 2 seniorələrə təşəkkürümü bildirəm. Türkiyənin ən gözəl geyimləri, brand geyimləri məhz seniordadır. Oradan siz də yararlana bilərsiniz. İndirimlər də davam edir orada da. Odur ki, bax bu indirimlərdən yararlanmağın zamanıdır, əsr zamanıdır. Keçi də alırıq bizim masamıza. Dadlı təamlarla hər zaman bol olan, dadlı təamların reseplərini verən Nuş Olsun verilişinin baxal hazırda masasında olan yeməklərim.
gəl yaxından göstərdi onları. Servis dəstərimiz görürsünüz necə gözəldir, çünki Happy Home-dandır. Mətbəxdə həvəslə işləyirik, çünki burada Alman keyfiyyətli məhsullar var, yəni German Studio-nun mebel dəstəri var. Təmizliyimiz həmişə yerindədir, çünki Billo məhsullar bizim ən yaxın təmizlik köməkçimizdir. Yeməklərimiz hər zaman dadlıdır, çünki prezident məhsullarından, xamalarından və yağlarından istifadə edirik və təbii ki, ən aparıcı şef aşpazlar burada qonaq olur. Və həmişə sağlamlıq, çünki bizim sağlamlığımızı qoruyan Hillsboro Medical Center klinikası var. Bizə daim sağlamlıqla bağlı, düzgün qidalanmaqla bağlı məsləhətlərini verən, məsləhətlərini əsirgəməyən Seyfəddin doktorumuz var. Odur ki, hər birinə dərin minnətdarlığımızı bildiririk, hər birinə təşəkkürümüzü bildiririk. Getdi artıq. Zəli getdi. Zəli getdi, amma Seyfəddin doktor buradadır. Seyfəddin doktor, hansı xəstəliklərdə daha zəldən istifadə etmək olar? Bunlar da qısaca bir xatırladık, çünki vaxtımız çox az qalıb, sonra yeməklərin reseptlərini deyəcəyik. Varikoz damar xəstəliklərində, ürəyin kemi xəstəliklərində. Ən möhtəşəm bir yeməyi də var. Pomidor yumurta, dəmdə olan. Ürəyin kemi xəstəliklərində, ürəy əzələsinin infarktında, beyin qan dövranın pozulmasında, göz xəstəliklərində. Cinsi zəiflikdə, prostat vəzin xəstəliklərində, sonra CD-yi saxlaya bilməməkdə, sinir sistemini möhkəmləndirməkdə, baş ağırlandı. Miqrenin bilirsiniz də yer üzündə hələlik müalicəsi yalnız bizdə Nicar Fransı, bəli Seyfəddin doktorda ağrı, zəli və ağrı məhsulları ilə. Eyni zamanda çiban, sızaqlar, üz dərisinin gözəlləşməsi, çəkinin azaldılması, yerli qan dövranının yaxşılaşdırılması, saçların beyin qan dövranının yaxşılaşdırılması, reumatizm xəstəliyində və bir mənalı şəkildə yuxunun dərinləşdirilməsi və əsəb sistemimiz nevrozlarda zəli əvəzsiz bir rol oynayır. Təbii ki, orada ağrı ilə bir yerdə daha cüzlüdür. Siz gördünüz, mən fürsətdən istifadə elədim və yenə də bir zəlinin hürdün fermentini aldım. Onu qoyduran adamlar, Səma xanım deyir ki, 6 ay infarkt, insult, tromb ola bilməz. Yəni, Allahın verdiyi ömrü ağılla istifadə eləsə, sağlam şəkildə yaşaya bilər və yorulmadan. Nə vaxt yorğunluq hiss edirsiniz özünüzdə, gəlirsiniz Seyfəddin doktoruna zəli qoyuram, yorğunluq gedir, maşallah, elə bilirsiniz ki, 24 saat yuxudan alimsən, bəli. Elə mi deyəcəksiniz ki, 24 yaşında deyicidir mi, oradan biliriz yaşımı? Yox, 24 yaşım, mən onu deyicin, anmaram 20-də, hələ kilin qalıb 24 yaşı, qəti narahat olmur. Gen elə gendi narahat olmur. Mən gözümü açandan belə görmüşəm, axıra qədər də elə gedici Allah'ın kimi, inşallah. İnşallah, ustam, sizdən başlayaq, ustam, sizdən başlayaq. Gəlin, reseptləri bir daha xatırladaq, çünki sağlaşma vaxtımızdır. Təsəmdir, yəni balıq. Lazım olan balıq, ərzaqlardan 400 qram balıq, 50 qram qoz, 50 qram badam, 50 qram qaysı qurusu, 50 qram qara gavalı qurusu, 50 qram sarı kimiş, bir ədəd soğan, bir xoray qaşığı tamat və təbii ki, pirizlət gərəyəqi. İkinci yemək üçün, yəni 200 qram balıq, bir ədəd soğan, 150 qram dənələnmiş nar, yəni pirizlət gərəyəqi istifadə edir. Üçüncü yemək üçün bir ədəd solpa və ya toyuq. 2 ədəd baş soğan, 150 qram nar dənələnmiş, yoxdursa zoğal axtısı 100 qram, yəni suda istədib əlavə edə bilərik. Olan heç biri yoxdursa, ən zirinc olsa zirinc də vura bilərik, limon da sıxıb, bu halda süpürə verilir. Və restoranlarda bir dəqiqə dəb olub, bütün yeməklərdən sonra pomidor yumurta sifarişi, bunu da tez bir vaxtda hazırladım. Çox sağ olun, əladonun yeri var. Və Pəviz, buyur. Bizdə oğlu orada qaymaqlı çolpa, kənd toyuğu ilə adi bir şəkildə toyuğu doğrayıb, duzlayıb, stiyotladıq, qızartdıq, üzərində soğan əlavə edib, qovurduq. Sonrasında xamadan istifadə elədik, çörəyotundan istifadə elədik, biraz da cirə istifadə elədik. Bu yanda bizim şirinət kimi verdiyimiz qat-qat xəmirdə almadı, darçınlı alma. Almaları doğradıq nazik, üzərində şəkər tozu, darçın, bir az limon suyu, qat-qat xəmirini açıb arasına qoyub sobaya 200 dərəcədə 15-20 dəqiqə müddətdə bişirdik. Üzərinə şəkər pudrası verdik, servis elədik. O yanda qat-qat xəmirdə yenə bükmədi, tərkib pomidor, toyuğun sinəti, göbələk, soğan. Hamısını birlikdə qovurduq, qat-qat xəmirin arasında qoyduq, üzrünü yumurtaladıq,
sobaya, sobadan çıxandan sonra da təbii ki, nuş olsun. Mənim sürpriz şəkərini bilmədiniz siz. Mabeyin doktor Seyfəddin sıra yol otunu və cincilini gətirdi böyrünə qoydu. Baxıram ay Allah bu tanış gəlir. Tanış gəlir. Seyfəddin doktor mətbəxdə çarələr tükənmir. Təbii, eşq olsun, hər şeyinizdə var olun. Tərbiz, bax belə da, çox dadlı təamlar hazırlayırsınız. Hazır dada bilərik bunları. İnşallah tezliklə yəni fəaliyyətə başlayacaq nakredi stol 28 may küçəsində gözləyəcək hər kəs. Açılışında bizə çağırırsınız. İnşallah, təbii ki. Orada bir təbii. Qəşən bir süfrə təşkil edir. Həqiqətən çox gözəldir, çox dadlı görünür. Hər şey ətrindən bilinir ki, necə dadlı yeməklər hazırlanıb. Hər birinizə dərin minnətdarlığımı bildirirəm. Seyfəddin doktor, söz sizin deyil, sizin. Bir şey deyin də buna, Seyfəddin doktor. Bax, belə gözəlliyə bir şey demək lazımdır. Valla, deyir, çirkli havanı da gözəlləşdirir, vəhşi heyvanı da gözəlləşdirir. Kasıb yuvanı da gözəlləşdirir, insanın ürəyi gözəl olanda. Təsəvvür elə, soğanı gətirib, elə deyirəm, ay Allah, görürəm, belə almanı. Baxıram ki, ay Allah, bu nədir? Almanı gətirib belə bir vəziyyətə salmaq, elə belə deyil, bir gözəllik, doğrudan bir gözəllik, möcüzədir. Ona görə də insandan qüdrətli, yaradan, Allah taala insandan qüdrətli heç nə yaratmayıb. Yaradına qurban olun, bax, verib o əli, ağlı ki, insanlara verim. İnsanlar da yadda saxlamaq lazım, çox yemək gözəllik deyil. O dadlı yemək, iştahla yemək gözəllikdir, cana xeyri var. Və sonda isə deyirəm, bugünkü bu gözəl günü başa vurmaq elə belə şey deyil. Çox çətin bir məsələdir və Səma xanıma təşəkkür edirəm. Nuş olsun proqramının da ölkədə reytinginin birinci olmasında, qida proqramları arasında Səma xanımın rolu var. Çox təbii ki, orada onun saçından tutmuş dırnağına qədər onu yaradan anıya atıya eşq olsun deyirəm. Təbii bir gün gözüm aldı da nə deyirəm, ürəyimdən keçən deyirəm. Və təbii ki, bu gözəl kollektiv, Xəzər kollektivinə təşəkkür edirəm. Və bizim hamımızı gözəlləşdirən, daha şirinləyən tamaşaçılarımıza minnətdarlıq edirəm ki, Allaha verdiyi ömrü sağlam və mənalı yaşayın, hər zaman bizimlə olun, Allah sizi qorusun. Və təbii ki, yenə də onlarla ayrılmaqda qutarmaq mümkün deyil. Yenə arzu edirəm, gözəl Səma xanım son sözlərini desin görək ki, bu gözəlliyi verdi, bax, qaymaqla toyuq çıxırtmaz. Elə mi? Bunu harada eşitmişdim, görmüşdüm. Nuş olsun da görməmişəm. Burada görürsün. Mən görməmişdim, bir dəfə gördüm də görməmişəm. Zorla döyük. Doğrudan. Doğrudan çox böyük gözəllikdir və insanın qadir olduğu ən böyük xoşbəxtlik hər hansı bir sahədə peşəkar olmaq. Həqiqətən. Siz öz sahənizdə, Mirabdullah usta öz sahəsində, Pərviz usta öz sahəsində və operatorlarınız. Siz inanın ki, sizdə bir gözəlliyi mən bugün ilk dəfə deyəcəm. Buradan çıxanda deyirlər, doktor arıqlamışsan, başqa yerdə deyirlər, köçəlmişsən. O kameranımı deyim, operatorlarımın peşəkarlığı deyim, yuxarıda onların peşəkarlığı, onu bilmirəm mən. Yəni, bu sahədə biraz bilirsən. Bu bir sirdir. Sirdir, ancaq əllərinə sağlıq, eşq olsun. Bütün yaradıcı kollektivə eşq olsun, deyirəm, var olsunlar. Və nə yaxşı da siz varsınız. Çox sağ olun, var olun. Ananıza da xüsus salam göndərim. Təşəkkür edirəm, çox sağ olun. Amma biz belə gözəllikdən danışırıq. Həqiqətən də Xəzər televiziyasının təqdim etdiyi verilişlərdən danışırıq. Bizim verilişlərimiz hamısı reytinglidir və hamısı çox maraqlıdır. Baxaq bir anonsu, sonra onun barəsində danışacaq. Ciyər axşamıdır bugün. Demək, ciyər axşamı Azərbaycanın əksər bölgələrində var. Gəlin maşınıdır bu. Qırmızı 07-dir, 07-dir. 07. Səhər-səhər 07-də, qırmızı 07-də. Allah mübarək eləsin. Bütün sübarlar üçün olsun. Evim, eşiyim, varım, dövlətim hamısı sizin. Nə verim ben? O gələdində bizə nə işləyirsiniz? Gəlin razıdır yoxsa yox? Narazı olun, nə qərəcək? Elim, oba-oba gəsən Leylanın əninə boğçası yenə də digər el-el oba-oba gəzən verilişlərin içərisində seçilir. Çünki Leylanın öz dadı, duzu, öz məzəli söhbətləri hər zaman fərqləri. Dərmin ətamını bildirəm, bir daha Pərviz usta, Mirabdullah usta, Seyfəddin doktor, Azərə Production və yuxarıda oturan əməkdaşlarımıza dərmin ətamını bildirəm. Belə bir söz var, deyirlər ki, gözəllik Allahın lütfkarlığıdır. Allah hər yerdə lütf edib, o lütfü sadəcə olaraq görmək lazımdır.
Bütün bədbəxtliklərinə gülümsün və gözləriniz gözəllik görsün. Görüşmək ümidilə.